Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bugünlərin mən çox dadlı, ləzzətli qırmızı kələm salatı hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın və videolarımı sonacan izləyin. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün bir ədəd qırmızı kələmi incə-incə doğrayıram. Kələmləri doğrayıb bitirdim. İndi isə kələmləri bir dərin qabın içərisinə əlavə edib, üzərinə bir çay qaşığı duz səpirib, əlimlə kələmləri sıxacam ki, yumuşalsın deyə. Artıq kələmlər yumuşalıbdır. İndi isə 2 ədəd yer kökünü rəndədən keçirdirəm. Yer kökünü rəndələyib bitirdim. İndi isə bir ədəd xiyarı rəndədən keçirdirəm. Xiyarı da rəndələyib bitirdim. İndi isə 3-4 ədəd yaşıl soğanı xırda şəkildə doğrayıram. Artıq kələmlərin suyunu əlimlə sıxıb, qabın içərisinə əlavə edirəm. Artıq kələmlərin suyunu sıxıb bitirdim. İndi isə yaşıl soğanı kələmin üzərinə əlavə edirəm. Rəndədən keçirdiyim xiyarla yeç ölçünü də əlavə edib, bir kasada konservləşdirilmiş qarğıdalını əlavə edirəm və 3 yemək qaşığı da mayonez əlavə edib yaxşı qarışdırıram. Artıq budur salatım hazırdır. Çox gözəl, çox möhtəşəm alındı. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olub və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı bəyənibsinizsə, bəyənmə işarəsinə toxunub, like edin və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.